2006-cı il fevralın 12-sində Kürdəmir rayonunun Kərrar kənd sakini 1996-cı il təvəllüdlü Bəhruz Bağırzadə tam vaxt məqsədi ilə naməlum şəxslər tərəfindən oğurlanır. Bunun müqabilində uşağın atasından 10.000 dollar pul tələb edilir. Elə həmin gün keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində bu cinayəti törətməkdə şübhəli bilinən Səbuhi Dəmirov həbs olunur. Dindirilmə zamanı o uşağı oğurladığını və artıq qətlə yetirdiyini bildirir. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları şübhəli şəxs qismində saxlanılan Səbuhi Dəmirovun ifadəsinə əsasən Bəhruz Bağırzadənin meyidini Kərrar qəsəbəsinin çıxışından keçən su kanalında aşkar edirlər. Dəmirov az yaşını tamah məqsədi ilə oğurladığını bildirir. Dediyinə görə, fevralın 12-si təxminən səhər saat 9 radələrində o qəsəbənin qərb tərəfində yerləşən otlaq sahəsinə gəlib, malqaranı tək gətirən Bəhruza yaxınlaşıb və ona dovşan balasını verəcəyi adı ilə aldadaraq keçmiş şərab emalı zavodunun işləməyən qazanxanasına tərəf aparıb. Lakin biraz getdikdən sonra Bağırzada geri qayıtmaq istədiyini söyləyib. Bunu eşidən Səbuhi uşağı tutub başında olan papağı onun sifətinə çəkərək əli ilə boyun nahiyəsindən sıxıb, ağız və burun dəliklərini qapayaraq boğub qəsdən öldürüb. Sonra meydi hadisə yerindən 67 metr kənarda yerləşən kanala atıb. Cinayətin törədilməsində istifadə etmək məqsədi ilə əvvəlcədən özündə saxladığı 050-504-7537 nömrəli SIM kartı Siemens mobil telefonuna yerləşdirib, mərhumun atası Ağaddaş Bağıyevin telefonuna "Oğlunu görmək istəyirsənsə 10.000 dollar hazırla, polis bilsə oğlunu görməyəcəksən, 3 gün vaxtın var" məzmunlu mesaj göndərərək hədə qorxu ilə külli miqdarda pul tələb edib. Şübhəli şəxs qismində Dəmirovun dayısı Elsəfər Məmmədov və qəsəbədə məskunlaşan Şuşa rayon sakini İsmail Quliyev saxlanılırlar. Səbuhi Dəmirov dindirilmə zamanı göstərir ki, azyaşının oğurlanmasını və qətlini dayısı təşkil edib. Onunla İsmail Quliyev isə bu cinayətdə iştirak ediblər. Onun sözlərinə görə Bəhruzu bilavasitə Elsəfərlə İsmail boğublar. Dəmirovun işi isə yalnız uşağı aldadaraq onların yanına gətirməkdən və gəlib gedənə nəzarət etməkdən ibarət olub. Lakin iş üzrə dindirilən Elsəfər Məmmədov və İsmail Quliyev Ağaddaşın oğlu Bəhruzun oğurlanıb öldürülməsindən xəbərləri olmadığını, Səbuhinin onları şərlədiyini qeyd ediblər. Fevralın 16-sında Dəmirovu ayrı-ayrılıqda Məmmədov və Quliyevlə üzləşdiriblər. Kabinetdə Səbuhi üzr istəyərək bu işi tək törətdiyini, onların isə günahları olmadığını deyib. Nə üçün adlarını çəkməsinin səbəbini soruşduqda Dəmirov bunu qorxduğuna görə söylədiyini etiraf edib. Bundan sonra Kürdəmir rayon prokurorluğunun müstəntiqi Dəyanət Qambayev onu yenidən dindirib. Vəkil Elxan Hümbətov ondan təzyiqə məruz qalıb-qalmadığını soruşduqda Səbuhi ona qarşı heç kimin təsir göstərmədiyini və ifadəsinin özü yazdığını bildirib. Gəncə şəhərindəki 2 saylı istintaq təcridxanasına etap olunmamışdan bir neçə gün əvvəl, müstəntiq əvvəl hadisə yerində, sonra isə SIM nömrəni aldığı dükanda video çəkiliş aparılmaqla ifadəsini yerində yoxlayıb. Verilən tapşırığa əsasən Dəmirov cinayəti tək törətdiyini göstərib. Fevralın 25-də o Gəncəyə etap olunub. 15 günlük inzibati həbs müddətləri bitəndən sonra isə Elsəfər Məmmədov və İsmail Quliyevi müvəqqəti saxlama təcridxanasından evə buraxıblar. . 2006-cı ilin may ayında ağır cinayətlərə dair işlər üzrə məhkəmədə hakim Azər Orucovun sədirliyi ilə məhkəmə prosesi başlayıb. Bakıdakı bir saylı istintaq təcridxanasına etap olunandan sonra təqsirləndirilən şəxs uşağı Elsəfər Məmmədov və İsmail Quliyevlə oğurlayıb öldürdükləri barədə ifadə verib. O, rayon polis şöbəsində döyüldüyü üçün bu cinayəti tək törətdiyi haqda vermiş olduğu ifadələrini danıb. Səbuhi Dəmirov bildirib ki, ittiham haqqında meyidin atıldığı yer düzgün göstərilməyib. Bəhruz Bağırzadəni öldürüb su kanalına deyil, Şor su kanalının üstündəki körpüdən 45-50 metr aralıda qamışlıq olan gölməçəyə atıblar. Sözü gedən iş bir müddət araşdırılandan sonra məhkəmə ortaya çıxan məqamları tam aydınlaşdırılmasından ötürü cinayət işini istintaqa qaytarır. Növbəti istintaq Kürdəmir yox, Ağsu rayon prokurorluğunda aparılır. 2007-ci ildə Ağsu rayon prokurorluğunda növbəti istintaq yekunlaşır, lakin ikinci dəfə məhkəmədə baxılan cinayət işi yenidən ibtidai istintaqa qaytarılır. Bu dəfə araşdırma Şirvan şəhər prokurorluğunda aparılır. Səbuhi Dəmirovun ifadələrinə əsasən 2008-ci ilin yanvar ayında müstəntiq məsuliyyətə Elsəfər Məmmədov və İsmail Quliyevi cəlb edir. Bu dəfə Kürdəmir işinin araşdırılması ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hakimi Əhməd Quliyevə həvalə edilir.
Elsəfər Məmmədov və İsmail Quliyevə ittiham irəli sürülür ondan ötürü ki, Məmmədov 2006-cı ilin yanvar ayında Kürdəmir rayonunun Kərrar qəsəbəsində təşkilatçı olmaqla bacısı oğlu Səbuhi və qonşusu İsmailla Ağaddaş Bağıyevin oğlu Bəhruzu tamah məqsədi ilə oğurlayıb, atasından hədə-qorxu ilə pul tələb etmək barədə razılığa gəliblər. Elsəfər Məmmədov uşağı oğurlayandan sonra atası ilə mobil telefonla danışıqlar aparmaqdan ötürü Dəmirova pul verərək tapşırıb ki, sim nömrə alsın. Yanvarın 22-sində Səbuhi Təzə Bazarda yerləşən mağazadan 050 504 7537 nömrəsini alıb və Elsəfərə verib. Məqsədlərini həyata keçirmək üçün Məmmədov fevralın 12-si səhər saat 9 radələrində Şərab Əymalı Zavodunun yanında Quliyev və Dəmirovla görüşüb. Səbuhi tapşırığa əməl edərək malqaranı örüşü aparan Bəhruz Bağırzadəyə yaxınlaşıb, qamışlıqda dovşan balaları olduğunu və onlardan birini tutub ona verəcəyini deməklə aldadaraq qamışlığa gətizdirib. Bu an Elsəfər çökəklikdə gizləndiyi söyüd ağacının arxasından çıxaraq uşağı yaxalayıb, başındakı idman papağını üzünə çəkərək əli ilə ağzından tutmaqla onu qucağına alıb. Bir qədər irəli getdikdən sonra Bəhruzu yerə yıxıb, İsmail ayaqlarından tutmaqla onu tərpənməyə qoymayıb. Elsəfər isə əlləri ilə ağzyaşının boyun nahiyəsini sıxıb, ağız və burnunu qapamaqla Bağırzadəni boğub öldürüb. İsmail Quliyev Elsəfərin göstərişi ilə uşağın meydini su gölməçəsinə atandan sonra onlar hadisə yerindən uzaqlaşıblar. Elsəfər Məmmədov sim nömrəni zavodun heyətində Dəmirova verərək günorta vaxtı Ağaddaş Bağıyeva zəng etməsini, uşağın oğurlandığını və 10.000 dollar tələb etməsini, sonra isə nömrəni gətirib ona verməsini tapşırıb. Səbuhi həmin gün saat 12-dən sonra qəsəbənin kənarında qoyun otararkən onun yanına gəlmiş Quliyevin təqidi ilə tapşırığa əməl edib. Təqsirləndirilən şəxs qismində dindirilən Elsəfər Məmmədov və İsmail Quliyev bu cinayətin törədilməsindən xəbərləri olmadığını və yazılanların hamısının böhtan xarakteri daşıdığını bildiriblər. Məmmədov deyib ki, həmin gün saat 16 radələrində evinə qayıdarkən zavodun heyətində polis işçilərinin dayandığını görüb və onlara yaxınlaşaraq salamlaşıb. Tağı adlı polis əməkdaşının xahişi ilə Elsəfər bacısı oğlu Səbuhiyə zəng edərək həmin yerə gəlməsini deyib. 2-3 dəqiqə keçmiş Dəmirov gəlib və polislər ondan mobil telefonunu alaraq maşına mindirib şöbəyə aparıblar. Bundan sonra şöbəyə onunla İsmailı da gətiriblər. Dəfələrlə uşağın və telefon kartının harada olması haqqında sorğu-sual olunmalarına baxmayaraq, onlar andaman eləyiblər ki, heç nədən xəbərləri yoxdur. Elsəfər Məmmədovu Dəmirovla üzləşdirərkən sonuncu cinayəti bir yerdə etdiklərini və uşağı bir neçə gün əvvəl izlədiklərini bildirib. İsmail Quliyev və Səbuhi deyib ki, telefonu məndən sən almısan, nömrənin yerini de, qalanını mən boynuma alacağam. Polis işçiləri Dəmirovu kənara qoyub təhqir və söyüşlərlə İsmaildan nömrənin yerini deməsini tələb ediblər. Cavab olaraq, o heç telefondan yaxşı istifadə edə və ümumiyyətlə mesaj göndərə bilmədiyini deyib. Lakin onun söylədiklərinə məhəl qoyan olmayıb, nömrə ilə bağlı onu 2 gün incidiblər. Uşağın meydi və Dəmirovun həyətindəki mal töyləsindən nömrə tapılandan sonra Daxili İşlər Nazirliyi və Kürdəmir rayon polis şöbəsinin əməkdaşları onu hadisə vaxtı Bəhruz Bağırzadənin ayaqlarından tutub saxlamaqda, Elsəfər Məmmədovun isə az yaşını boğmaqda günahlandırıblar. Arşivə satdığı nömrə bəs harda? Hansı nömrə? Arşivə satdığı nömrə ifadələrə göstərmişəm. Kürdəmirdən boyunla hesabında kümək. Evdən gələndə Kürdəmirdən almışdı. Kimdən almışdı? Kürdəmirdən əldə satılan bir telefon almışdı. Bir də o nömrənin üstündə gəlmişdi. Telefon hansı telefonudur? Bu telefonu sonradan özümə təzə telefon alanda satmışdım. Kimə satdın? Filovoyla rayonda telefonu aldığı mağazaya verdim. Üstündə rəfə verib təzə telefon. Sən Aşifə satdın, o telefon hansıdır? Aşifə mən telefon satmamışam, nömrə vermişəm Aşifə. Aşifə mənlə izləşmədə dedim ki, mən Aşifə Telefon, kapağlı telefon Kapağlı telefon, ben almışam, onu telefon, telefon alanda magazinə verib, üstündə pul verib, Siemens telefon almışam. Mən Akifə nömrə satmışam, deməmişam ki, mən Akifə telefon satmışam. Uşağa mesaj göndərdiyi nömrə var, yəni. Nömrədən deyil, mən almışam, deyil, nömrədən deyil, alınmasını etiraz edir. Həmin ifadədə göstərir ki, Akifə mən telefon da satmışam. İndi deyil, mən Akifə telefon satmışam. Onda sənə burada nəyi dəyişir, deyil. İndi sonra Akif gəlib ifadə verəndə onda aydın olacaq. O barədə mən soru verir. Akif ifadə verəndə aydın olacaq. Yox, indi o ifadəsini elan verir ona. O deyil, mən deməmişam. Nə problemdir, problemdir, onu elə. Mən səni birləşdirmədə də Niyə görə oxumaq istəmirsiniz? Oxuyuram da görürüm. Topu örnəkdaki göz olsun. Bizdə sürətidir də. Aksuda əli ilə yazır. O diyor, siz onu göstərməyiniz tamamdır. Aksuda ifadəsini əli ilə yazır. Səhvəsindir də.
Sayfasını bilmiyorsunuz, o yüzden ifade göster. Otur yere dersin. Niye diyor yalan ifade göster? Öğren misiniz? Yalandan karınlama çıkartıp gelip orada ifade okuyor. Sen de kararı katma, saç koy. Saç da taş. Kesen de bana Tohbim adım böyle bir ifade okuyor. Saç koy. Erden yazdı, bu maçın kadar okuyor. Niye öyle haksızlık edildi? Oradan okusun hem de ifade okuyor. Biz okuyor, aç yaz. Ve o, kanımın da oradan okusun ki hem cümlen okusun. Bana Erden yazdı. Ben çok fazla şey yapacağım, oradan okusun indi o. Ses şey Tersine inan ben, oradan okuyun. SMS saçma olsun. İnançına vereceğim. SMS kabartalı verin, sen sıkıntı bir şey sansız da alacağım. O evvelde o ifade... Yok, görardan okuyun. Ona bak, görardan okuyun. Eline yazık, onu görardan okuyun. Ben başka şey yapmışım. Ben avuma gelen danışma. Hayır, okuyun ama oradan görün. Kaldırsa neyse, kaldırma varım. SMS saçma olsun. Kabiliyet olsun. Kabiliyetsiz sansın. Səbuhi Dəmirov bildirib ki, ilkin ifadəsində o hadisə barədə düzünü deyib, ancaq sonra onu həqiqəti danmağa və bu cinayəti tək etməsini boynuna almağa vadar ediblər. Polis işçilərinin işgəncələrinə dözə bilməyəcəyindən məcbur olub, onların dediyi kimi hərəkət edib. Tam əmin olandan sonraki atası da həqiqətin üzə çıxmasının tərəfdarıdır, Bakıda keçirilən məhkəmə baxışında yenə əvvəlki kimi danışıb. Vəkili Elxan Hümbətovu əvvəldən yox, yalnız fevralın 16-sında hadisəni tək törətməsini etiraf edəndən sonra görüb. Səbuhi Dəmirovun sözlərinə görə ilk günlərdə polisdə döyülməyinə baxmayaraq, dayısı və İsmail Quliyevin adlarını çəkməyib. Kürdəmir rayon prokurorluğunda istintaq aparıldığı dövrdə o heç vaxt prokurorluqda dindirilməyib. Onunla bağlı bütün istintaq hərəkətləri rayon polis şöbəsinin əməkdaşı Azər Abdullayevın iş otağında aparılıb. Mən xidmət otağı onlara vermişdim, onlar otağda dindirirdilər. Yəni, mən onu dindirməmişəm, onun əlaqədər heç bir işim olmuyor. Bir otağa girib çıxırdım mən orada iştirakım olmuyor. Bir dəyanət dövrildi, yoxsa böyle başqaları da vardı? Dəyanət olub, bir de vəkil vardı orada, Elxan. Nə var ya da getirmişlər orada? Orada bildirdilər ki, uşaq ölümü var, onun əlaqədər. Siz hələ də bilmirsiniz ki, nə əlaqədərdir? Yəni, uşaq ölümü ilə əlaqədar gətirmişlər. Hansı uşaq ölümü ilə əlaqədar? Kərar kəndində bir nəfər uşaq öldürmüşlər. Adı nədir uşaq? Bilmirəm adı. Kərar kəndində tez-tez belə polis mayoru, belə hadisələr baş verir. Xeyr. Nə tər yəni bilmirsiniz ki, kim öldürdü? Siz də istintaqda deyilirdilər. Necə yəni bilmirsiniz ki, nədir? Adı fikrimdən çıxıb. Familiyası nəyi? Bilmirəm o. Familiyasını da bilmirəm. Adı da bilmirəm. Azər Abdullayev ibtidai istintaq vaxtı verdiyi ifadələrini təsdiq etdiyini, cinayətin törədilməsindən bir neçə il keçdiyinə görə yadında bir çox məqamların qalmadığını vurğulayıb. O, bu iş üzrə bilavasitə məşğul olmadığını qeyd edib. Səbuhi, bax, sizinlə söhbətdə həmin cinayəti tək eləməsi və yaxın kimi ilə səyiləməsi barədə nəsə bir söhbət olub olub? Söhbətdə mənim söhbətində bildirib ki, tək olub. Amma ondan 3-4 gün sonra mən eşitdiyimə görə, mənə deməyib, mən eşitdiyimə görə bildirib ki, orada özündən başqa da 2 nəfər olur. Bax, siz ifadə vermişsiniz ki, həmin söhbətdə Səbuhi mənə dedi ki, yaxın adamım da iştirak edir bu işdə, onun görə də qorxuram oradan deməyə çəkilmir. Səbuhi o sözü hər gün 4-5 dəfə fikrini dəyişir. Dəyə qabda deyirsiniz, nəyə görə deyirsiniz, Səbuhi dedi ki, mən tək eləmişəm. Nəyə görə ki, yanlış ifadə edirsiniz, yalan ifadə edirsiniz? Dəqiq yadımda deyil, ifadəmi verin, oxuyum, təsdiq edin. Siz dediniz ki, demədiniz yadımda deyil. Deyirsiniz, Səbuhi mənə dedi ki, tək eləmişəm. Hər yadımda deyilsə, ifadəsə başqa cür deyil. Mən bayaq ifadəmdə işlətdim ki, o söhbət həmin vaxtı şöbədə 4 dəfə dəyişilib. Ona söhbət gedir. Səbuhi gəl, belə, nədən gedir? Söhbət burada gedir ki... 4 dəfə dəyişilib o söhbət. Hə, cah deyib belədir, cah deyib belədir. Söhbət siz deyirdiniz, ifadə edirsiniz. Hə, verdiyim ifadəmi təsdiq edin. İfadə verirsiniz, ifadə verirsiniz. Sakit olun. Səbuhi belə deyib. Daimişlər çıxıyor. İçinə, vurdunlar. Sonradan isə. Çürük sənsən sən. Buradan çıxın, mən bilirəm nə var edirəm. Açın, ağaçın, sakit ol. Bu isə deyirsiniz ki, sən bu dediniz təbii ki, gəlib ifadə hadisəni təqdim etmişdir. Bu ziddiyyət, əgər sizə əmin deyilsinizsə, bu hadisənin yaddaşında bir saxlamağına əmin deyilsiniz, nəyə görə belə müddət şəkildə siz ifadə edirsiniz? Benim yadımda deyil, heç nəyə görə, mənim burada heç bir məqsədim yoxdur. İfadəmi deyirəm, verin, oxuyayım, ifadəmi təsdiq edin, orada ifadə edin. Deyilsiniz ki, sən bu dedin ki, mən şey edəm. Mən əvvəlinə dedim, axı ki, dəqiq mənim yadımda deyil olmaz.
Mərhumun atası Ağaddaş Bağıyevin telefonuna günorta vaxtı 504-7537 nömrəli telefondan mesaj gəlib. Mesajda bunlar yazılıb. Oğlunu görmək istəsən, 10.000 dolar hazırla. Polis bilsə oğlunu görməyəcəksən. 3 gün vaxtın var. Zərər çəkən əvvəl bunun zarafat olduğunu düşünüb, lakin bir müddətdən sonra qohum əqrəbasına xəbər verməklə uşağın axtarışına başlayıb. Əmisinin nəvəsi İlkin Bəhruzu sonuncu dəfə Şlamba arxının yanında malqaranı apararkən gördüyünü bildirib. Axtarışlar nəticə vermədikdə Bağıyev rayon polis şöbəsinə müraciət edib. Rəhmətli uşağın atası şöbəyə gəldi və bildirdi ki, onun uşağı itib. Və telefonda mesajı göstərir ki, mənə telefonuma mesaj gəlib. Saat 13, mən təxminən deyirəm, 13 neçə rəqəmlərində mesaj gəlib, bəs mən mesajı da göstərilib ki, 10.000 dollar pul verməsəm, uşağı verməyəm. Yəni, bunu tez mən telefon nömrəsini götürdüm, rəhbəriyə məruz elədim. Azərsiyyəldən çıxarış-çıxar telefonun kimə məxsus olduğunu müəyyənləşdirdik. Və əməliyyat istinad qrupu yaradıldı, həmin kəndə girildi. Səbuhi, familiyasını bilmirəm, Səbuhini götürdük, gəldi şöbəyə və bildirdi ki, bəli, bu nömrə onundur və mesajı da əvvəl dedi ki, mən yazmışam, sonra bildirdi ki, bəli, mesajı mən yazmışam. Uşağı soruşduqda dedi ki, yerim bilmirəm. Bir neçə dəfə oxşum, atasını çağırdıq, atası ilə bir yerdə rəisin kabinetində prokuror, rəis danışdırdılar, atası da oradayır. Onda bildirdi ki, bəli, yox. 3 gün keçəndən, 2 gün təxminən 2 gün keçəndən sonra bildirdi ki, bəli, uşağı oldu. Bəs nömrə də mənimdir. Nömrəni gizlətmişəm falan yerdə. Uşağı da atmışam. Bu yerdə harda? Mal tövləsində. Bəli. Gəldi mal tövləsində nömrəni verdi. Sonra getdi uşağın hara atıb, onu göstərdi. Gördü ki, uşaq ağzı aşağı yüzü qoydu, su atılıb, artıb elə qalınlıq, ot şey yox. Tikanlı yerdir də, belə qamışdı, bu atılıb ora. Cinayətin açılması ilə bilavasitə məşğul olan Qafur Abbasov bildirib ki, Səbuhi Dəmirov tez-tez ifadələrini dəyişdirirdi. Ya cinayəti tək, ya da qrup şəklində törətdiyini bildirirdi. Bu da, təbii ki, istintaq əməliyyat işini mürəkkəbləşdirirdi. Cinayət Axtarış Bölməsinin rəisi Elsəfər Məmmədov və İsmail Quliyevin Dəmirovun ifadəsi əsasında saxlanıldığını, bir neçə gün onlarla söhbətlər aparıldığından və Səbuhinin üzləşdirmə vaxtı oğurluğu və qətli tək etdiyini deməsindən sonra onlara yalnız 15 gün inzibati həbs cəzası verildiyini qeyd edib. Telefon söhbəti adım yanımdan çıxıb adı. O telefon dedi ki, mesajı göyə oğlan yaz. İsmail yaz. Bizə müəyyənləşdirdik ki, İsmail vabşi telefondan baş çıxmır, mesaj yaza bilmir. Göyə dəmir yolcusu ilə gələndə mesajı İsmail yazır. Ki, belədir, elədir. Pulu göndər, uşağın yeri verir. Sonra bu öyrəndi ki, Səbuhi özü telefon üzrə, nətərdir, bu telefondan yaxşı baş çıxandı, mesajı qat yazmalıdır. Mən şəxsən mesaj yaza bilmirəm. Nə olsun ki, telefon işlədir. O zaman bu dəqiqli ilə telefon mesaj yazmağı nətərdir, telefonu nətərdir işlətməyi başarır. Hadisə yerinə siz də getmişsiniz, o ayın 14-də. Hə. Səbuhu orada nə ifadə verir? Hadisə yerinə ifadə verir, o göstərdi ki, hara gedir. Yəni, bizə çünki onun arxası mənim qolumda olub, göstərib. Nəsə qolumda olub? Bəli, bəli. İfadə beyi çıxarılmaqdır. Eşidən dəmək olaraq Niyə çıxarılamaz? Evet.
Şöbədə qoyub çıxmışam, gəlmişəm, yəni mənim oğlum, Elsevər mənim oğlum, bu mənim oğlum, Səbur idi. Bəli. Qalan bir maşında biz getmişik, qızlar qalanın dilində. Görmüşsünüz orada. Yox, görmüşsünüz. Tamam. Bu dedi ki, yapışdım boğazından. Kim yapışdı boğazından? Elsevər. Səbur idi. Yapışdı boğazından, sıxdım, uşaq nəfəs kəsildi. Mən yapışdım, sıxdım. Bəli. Sonra dəsmal vardı, bizim öz dəsmal, dəsmal da bu öz dəsmal idi. Deyip üçümüz gelen burada olanda diye ben boğazımdan yapışmıştım. Bəli. Yapıştım sonra deyir ki ayağından Elsevər götürdü. Yapışma baş tarafından da o. Ben de deyip kabağda gittim yeri gösterdim ki getirin atağım buraya. Qafur Abbasov rayon polis şöbəsində saxlanılan dövrdə Səbuhi Dəmirovla Elsəfər Məmmədova görüşmək üçün şərait yaratdığını bildirib. Bu addım atılıb ondan ötürü ki, iş üzrə əhəmiyyət kəsb edən məqamlara aydınlıq gətirilsin və əsl həqiqət üzə çıxsın. Elsəfər Məmmədovla orada siz adətən yazısınız əməliyyat tədbiri kimilə belə görüşməsi söhbəti olub. Əməliyyat sürüdü, onun yəni olubsa da indi olur deməyinə mənası. Əməliyyat sürübsa cinayət işinin məhkəmə istintaqıdır. Burada məhkəmə istintaqı bizim cürbəcür tədbirlərimizə açılayım ki. Yox, ümumiyyətlə orada yazılır elə bir tədbir kimi olub. Mən soruşuram ki, sizin yazıda olub elə bir şey yoxsa yox? Birincisi o tədbirə mən rəhbərliyəm, yəni olubsa da olub. Olubsa da olub, yox, olub. Olub. Əməliyyat tədbirlə keçirib. Sizin yazıda olub. Nə danışılıb? Nə danışılıb? Mən bilmirəm. Doğru nə danışılıb? Mən yazılı sürətdə müraciət mülaqatına rəisə mərcə edəmişəm. Siz ifadənizə bildirirsiniz, axı indi də istintaq sirri deyirsiniz onun nəyisi var? Nəyin istintaq sirri deyirsiniz? Əməliyyat sirri deyirsiniz, dindən sonra nə əməliyyat sirri olacaq ki? İfadənizdə də bildirmişsiniz ki, mənim yanımda yanımdadır ki, Səbuhi dayısına deyirdi ki, gəl hər şeyi açıb deyək. Yanımda olmuyor. Yanımda olur. Və nə demişsiniz? İfadənizdə də yazmışsınız. Yazmışam. Və nə deyirsiniz? Açıb, Səbuhi mən əvvəlcədən dedim ki, Səbuhi deyir ki, daimlə bir yerdə ölür. O söhbətlər hamısı onun içində gedir. Yəni, mən Səbuhi qalanım. Qalanım, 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 qalanım. Mən sizə sualı köntöy yoluna verim. Köntöy yoluna getirəm, deyə? Sualı, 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 bayaq ifadənizi göstərdiniz ki, biz bir əməliyyat tədbiri də keçirdik və müəyyən olundu ki, Səbuhi yalan danışır, özü öldürür. Nə əməliyyat tədbiri idi o, bundan başqa? Yox, mən elə dedim ki, yalan deyir, əməliyyat tədbiri keçirdi. Telefonla bağlı, yəni dedim ki, telefonu o mesaj yaza bilmir. Yox, onunla bağlı yox, öldürməklə bağlı. Dedin, əməliyyat da keçirdik, müəyyən diktafon da var, yəqin şey təqdim edə bilərlər. Ki, əməliyyatla müəyyən olundu ki, Səbuhi yalanlanmışır. Nə əməliyyat idi? Konkretləşdirə bilərəm, sadəcə istəyirəm istiqamət vermək kimi olmaz. Səbuhinin yanına ifadə verəndən sonra adam salınıb, salınmıyor kamerasına. İntakta dindiriblər həmin adam. Nə əməliyyat edir? Özü deyir, əməliyyat edir. Özü deyir, olubdur. Cavab edir ki, olubdur. Cavab edir mi, neyi dursun? Olubdur. Nə deyir Səbuhi həmin adam? Səbuhi deyib ki, mən bunu, mən nişanlanmışdım, buna görə öldürmüşəm. Belə bir ifadə işlədir. Həmin adama, kameraya salınan adama? Mən özür istəyirəm. Niyə belə çəkinə-çəkinə ifadə verir? Siz sualı verir. Cənab prokuror da dedi, bəlkə hakim də dedi ki, belə odur budur. Yəni bunu siz hadisə vaxtı Səbuhun qoluna bağlı olmuşsunuz. Xahiş edirəm həmin vaxtı Səbuhun yerdə necə göstərdi oranı bir dənə danışın. Elsevər haqqında danışanda ki, daimlə bir yerdə eləmişəm. Yəni bu gəlib o göstərmə momentinə çıxanda bu özü göstərirdi, eksperiment keçirildi ki, nə tələ eləmişsə, gəlib göstərəndə deyir ki, dəsmalı belə
tutdum ağzına, götürüb apar sürdüm, məsələn ki, o çollu su olan yerə. Artın içindən keçirdim, söyüdün altından keçirdim, gətdim attım. Yəni göstərəndə də, özü göstərəndə də həmin qayda göstərir. Məni görüşdən var. Səbuhu ilə mənim arabda olan söhbəti eşitmisiniz? Otaqda. Deyirsiniz, əvvəl sən oturmuşdun, səbuhu gəldi ora. Həmin vaxt söhbəti eşitmisiniz, nə söhbəti? Sizi görüşdəndə mən, yəni, elə-belə görüşdürmüdür. Sizi səssüzə, mən şəxsən qapının ağından qulaq açırdım. Yəni, sizi də elə-belə gətirib ora qoymağa, elə-belə danışdırmağa oturmamışdır ki, elə-belə oturaq üçün elə söhbət edəyəsiniz. Yəni, məqsəd vardı ki, aydınlaşdırar görə nədir bu? Buna görə də sizi sən qulaq açmış, bəli. Nə deyirdi orada? Nə deyirdi, bəni deyirdi. Nə deyirdi, deyirsiz qulaq açırdım, nə deyirdi orası? Yadımdan çıxıb. Qadrım var, belə bir sualsınca verilmək. Sabuhunu həmin otaqdan çıxardandan dərhal sonra apardınız. Neydi göstərmək, yoxsa hansısa bir əməliyyat dərhal? Sevindi, yerin dedi ki, deyəcəm, danışdı, biz də sevindik ki, göstərəcək də. Dərhal, haradasa bir 5-10 dəqiqə maşın problemi ola bilərdi, dərhal çıxdı. Səbuhi Dəmirov bildirib ki, Qafur Abbasov otağında ondan Ağaddaş Bağıyeva zəng edib etmədiyini soruşub. Telefonun arxasındakı rəqəmlərlə vərəqdəki rəqəmləri yoxlayıb və zərər çəkənə onun telefonundan mesaj göndərildiyini bildirib. Dəmirov isə bundan xəbəri olmadığını söyləyib. Səbuhini döysələr də, şöbənin rəisi və rayon prokuroru onunla söhbət aparsalar da, o yenə də heç nəyi boynuna almayıb. Dəmirov qeyd edib ki, nömrəni təqdim edəndən sonra hadisə yerinə getmək üçün onu maşına otuzdurublar. Həmin vaxt o, Elsəfər Məmmədovun da qolu qandallı orada olduğunu görüb. Meydin olduğu yeri göstərərkən, Elsəfər ondan 15-20 metr aralıda olub. Dəmirov, Abbasov tərəfindən. Siz məhkəmədə, əvvəlki məhkəmələrdə də demişsiniz ki, sizi döyüblər, təzyiq eləyib, yazdırıblar, döyüb yazdırıblar. Abbasov Qafur tərəfindən sizə qarşı təzyiq olub, sizi döyüb, vurub, təsir eləyib? Tək yox, ümumilikdə bəli, odur, döyəndə odurdu. Orada olub yox, döyüb, vurub bu adam sizi? Deyirəm, tək, məni tək bədək döyməyib, ümumilikdə məni döyəndə Qafur olub. Vurub, bəli. Bəli. Niyə onda sentyabr ayında 2007-ci ildə Qafasov Qafurla müzdəşdiriləndə göstərirsiniz ki, o məni döyməyib və vurmayıb. Ancaq mənə təsir göstərir ki, məhkəmiyə tək etməyə deyirməni. Niyə onu da orada elə yazmışsan Əli Bayramda? Mən yenə deyirəm, onun təklikdə o məni nə döyməyib, yəni ümumilikdə bəli olub. O məhkəmiyə tək etməklə söhbəti ki, Kürdəmirdə iş bağlanan yaxın aprel ayında. Mən müstəntiqə deyəndə ki, mən niyə? Tək bunu mənə üzvə yüklədiniz, onda təzdən məni çağırıb öz otağına, mən müstəndiq elə deyəndən sonra 5-10 dəqiqə sonra. Orada mənə deyib ki, sən niyə yenə deyirsən ki, beləncəyi məhkəməyə tək etməyəm, yaxşıdır, dayındır, səni köməkli elər, beləncəyi sözlər var ki, bəcə bir 5-10 dəqiqə. Öz otağımda. Mən deyirəm ki, bax, o adamlar hamısı döyür, Qafur da döyür. Mən də deyirəm ki, təklikdə olmuyor, ümumiyyədə bəcə ki, İsmail ilə Elsevər keçikdilər kanaldan o tərəfə, o qamışlığa tərəf apardılar, orada öldürdülər, mən onu görmədim. Mən aralda durmuşdum, nəzarət eləyirdim, gəlib gedən görməsin. O uşağın atıldığı yeri görməmişdinsə, çətilişdə necə apardın düz o uşaq atılan yerə çıxartdın bunları? O, birinci deyir ki, o apardı, söhbət elədi. Birinci lazımdır, mən konkret cavab verməndən. Abbasov Qafur göstərir ki, Səbuhu Dəmirov. Bəli. Bizi düz apardı, birbaşa uşaq atılan yeri göstərdi, uşağımız oradan yox. Birbaşa mən siz də bir dəqiqə sualı qulağa az. Konkret cavab. O sualı fırlaşır, başında fırlıyor. Konkret, necə oldu ki, birbaşa uşaq atılan yeri göstərdi? Birbaşa uşaq atılan yerə, 14-ü günü meyit götürülən gün uşaq atılan yerə birbaşa mən keçib getməmişəm. Qandalda Qafur müəllimin qolunda olub qandalımız bir-birinə. Bizdən qabaq getmişim, söylədiyi anda demişəm ki, burdan kestir apardılar, bizdən qabaq polisçilər keçib, sergantlar keçib, baxıb ora. Deyiblər ki, uşaq həyat burdan. Ondan sonra orada yol açıblar, getmişim su içində, Qafur müəllim də keçib, yavaş keçib, getmişim, durmuşum orada, çəkiliş də apardılar. 14-dəki... Mən getməmişəm.
14'ünde video çekiliş var. 14'ündeki evet. Video çekilişten de görünüp ki siz parmağınızı gösterirsiniz, evet. Birbaşa gösterirsiniz. Yoldan sonra ben söyledim yanına gösterirsiniz. Polis geçmiyor. Video çekilişte siz istinad ettiği video çekilişte ile hal yoktu. Orada da birbaşa gösterir. İş üzrə ortaya çıxan ziddiyyətli ifadələr və şahidlərin prosesə gəlməməsi ucbatından 3-cü məhkəmə araşdırması dəfələrlə təxirə salınır. Səbuhi Dəmirov cinayəti tək törətmədiyini, digər iki şəxs isə istintaq vaxtı sübutların saxtalaşdırıldığını qeyd edirlər.